Qıyaq salafanın arasında quru yem gətirmişdim. İndi də sulu yemin ikisini boşalttım, gətirdim. Flex qalmayıb, ona görə Darling'in sulu yemindən aldım. Toyuq ətilisi yox idi deyə bir dənə hindişka əti, 2 dənə dana əti, 2 dənə də oğlak əti aldım. Bunlar indi 2 dənə oğlak əti gətirmişəm, bir də su gətirmişəm. Gətirib birinci tacın bu girişinə qoyublar. İnce bir altına kutu qoyublar, altlarına da məhrəbə səriblər. Bəbələr burada yatır. Maşallah, bu içlərinin ən irisi olandı, bu da diğer 3 dənədir. Bir qara, bir çilli, bu biraz açıq çilli, bu biraz tünd çilli, bu da ağlı qaralı. Flex'in üstündeki pişik kimi. Kızım o tərəfdə gəzirdi. Neyse, bu təmiz qava, qapının ağzındakı qavlarını dəyişdim, buradakı qavları dəyişdim. Belki quru yemin neredeyse hamısını yiyiblər. Birkaç dənə ətrafa saçılı qalıb. İndi bu sulu yemi də cumdular. Quru yemi belə dişlər tutmasa da yeyirlər. Amma mən Darling'inkini gətirdim bayaq, çünki biraz balacadır. Ondan sonra bu yem də yenə balacadır, yeyə bilirlər. Palamaşıtmadan yiyin. İndi süt almışam, sabahda 2 dənə yumurtanı iladıb gətirəcəm. Bir də süt gətirəcəm, başına biraz su qatacağım. Ondan sonra her gün bir 3 gün gətirsəm yemək daha yaxşı olarlar. Balam düşən də ye. Bax dur. Pis, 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 pis. Düşən də ye. Aşkım dur. Demək ki bu bayaqki quru yemdən çox yeyib yatır. Pis, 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 pis. Qız hardadır, qız da gəlib kisəydi. Bunları ilə birlikdə